Salam, hər vaxtınız xeyir. Abşeron rayonu Saray qəsəbəsi 2 nömrə məktəbin tam yaxın məsafəsi deyək. 600 metrə maksimum 400 metrə belə 400-600 arası məsafədə yerləşən bir 4 otaq super remont kupçalı yer. Fərdi tikinti təyinatlı evin kupçası da var. Gözəl bu evimizi sizə təqdim edirəm. Bu ev 78 mindən düşdü 75 minə, indi də düşüb 72 minə. Hörmətli dəyərli müştərilər, təcilli satılır və endirimimiz də var. Çox gözəl çertojlu evimizdir. İndi girəndə indi inşallah sağlıq olsun, hissədə göstərəcəm sizə. Çox fərqli bir şeydir. Sotuda, torpağın sotuda 2 sotdur. Sənəddə isə 1.7-dir. Bura bağçasıdır. Bax qeyd edim sizə bax. Bura bağça nəzərdə tutulub. Bura kombidir, yeri nəzərdə tutulub hazır çəkilib işığına qədər və yeri də burada qoyulub. Onu da qeyd edim sizə. Evin altı qupquru, tərtəmiz qupqurudur. Nəm deyilən bir şey yoxdur. Hörmətli dəyərli müştərilər, İnşallah sağlıq olsun, tərifləmək lazım deyil. Gəlib inşallah sağlıq olsun, üz-üzə görəcəksiniz. Evimizin keçidi bu buradan zabor hörüləcək və evin arxasına belə keçid buradan olacaq. 1 daş, 2 daş, 3 daş, 4 daş, 5 daş, 6 daş, 7, 8 daş kürsüdədir. Hörmətli dəyərli müştərilər. Keçəndə koridorudur bura. Təmiz 1.50 yaxın koridoru var bu hissədə. Və keçirik bu tərəf hissədə də bax görürsünüz diqqət eləyin. 2 metrədə bu hissədə koridoru var. Hörmətli dəyərli müştərilər. İndi keçirəm sizi evimizin zalı ilə tanış etməyə. Bax keçib evimizin bax zalıdır bura. Yuxarı fiqur qəşəng 40 sm lotka yığılıb və şəbəkə pəncərəsidir. Tərəfləməyə ehtiyac yoxdur, görəcəksiniz inşallah gələndə. Keçirik mətbəxidir bura. Mətbəxi də yetəri qədər genişdir. Və şəbəkə pəncərə və qapı, çölə baxır, öz qapısına baxır. Və keçirik spalninin biri. Bura spalninin biridir. Yenə də şəbəkə pəncərəsi var və öz həyətinə baxır. Və keçirik bu detskisidir. Yenə də detski pəncərəsi özünə baxır. Keçirik indi inşallah bir spalnimizə. Burada bir spalnimiz. Təzədən yenə də öz pəncərəsi, yenə də öz həyətinə baxır. Aboylar da normal aboylardır. Silinən aboylardır. Burada sanuzel qovşağıdır. Allahu Ekber, Allahu Ekber. Hörmətli dəyərli müştərilər, bir də təkrar edirəm. Bu ev Allahu Ekber. qoyulmuşdur 75 minə axırıncı çəkilişdə olanda. İndi yendi 72 min manata və endirimimiz də var. Ev kupçalı, fərdi yaşayışlı, çıxarışlı yer alın, qeydiyyata düşün. Görürsünüz həyəti də çox genişdir. Baxa bilərsiniz buradan. Bax həyətinə də diqqət eləyin. Çox genişdir. Sağ olun, sağlıqla qalın. Səhifəmdə də nömrəm var, unutmayın.